Martın 17-sinə görələn hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən iç xəbərə verilən məlumata əsasən, sabah başda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin gecəyə doğru bəzi ələlədə yağış yağacağı ehtimalı var. Səhər saatlarında duman olacaq. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 5-9 dərəcə isti, gündüz 13-17 dərəcə isti olacaq. Azərbaycanın ərayonlarında səhər saatlarının başlanaraq bəzi yerlərdə arabi yağışın yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacaq ehtimalı var. Bəzi yerlərdə arabi duman olacaq. Mülayim qəp küləy əsəcək. Havanın temperaturu gecə 4-9 dərəcə istidir, gündüz 17-22 dərəcə istilı olacaq. Dağlarda gecə 0-4 dərəcə istidir, gündüz 4-7 dərəcə istilı olacaq.